Paytaxtın Həsən bəy Zərdabi prospektində çox sayda iri gövdəli ağaclar quruyub. Küləkli havada bu ağaclar həm vətəndaşların həyatları, həm də mülkləri üçün təhlükə saçır. Hazırda yanında dayandığım bu ağacın hündürlüyü 30-40 metr olar. Diametri də yarım metrə yaxındır. Amma köklərindən ən yuxarı hissəsinə qədər qurumuş vəziyyətdədir. Elə hazırki küləkli havada bu ağacın nə kimi təhlükə yaratdığını təsəvvür etmək o qədər də çətin deyil. Keçən il burada olan ağac bunu təzdən əkmişik. Yəni açdı burada mənim maşının üstünə 7-8 min manat ziyan vurdu. Amma bunlar da votu aşasıdır. Buradan sakinlər keçir, valideynlər keçir, məktəblilər keçir. Küləkli aşırda bilər, cəmatın başına düşə bilər, maşının üstünə düşə bilər. Bu küləkdə bunlar etibarsız, kötüyün özü yoxdur bunun. Bu dağı sınıb qalıb orada. O 100% düşəcək. Bir dəfə olub ki, maşını təmir eləmişik, hazır vəziyyətdə, 2 gün üstündə işləmişik. Ondan sonra bu dağın biri qırılıb, düşüb maşının üstünə, maşının patoloğu yarıbdır. Geçen dəfə də burada bir dənə böyük ağac açdı, özümüz burada qonşularla çəkdik, kənara qoyduq. Vətəndaşlar deyir ki, problemlə bağlı dəfələrlə cavabdeh quruma müraciət ediblər. Amma məsələnin həlli istiqamətində heç bir addım atılmayıb. Yaşıllaşdırmaya da özüm zəng eləmişdim ki, belə bir şey dedi ki, ora məktub yazmaq lazım ki, məktub əsasında gəlsinlər, kəssinlər. Təəssüflər olsun ki, gəldirə baxdılar, bir ölçü götürmədilər. Məsələ ilə bağlı Yasamal rayon bələdiyyəsinə müraciət etdik. Qurumun əməkdaşları birbaşa əraziyə gəldilər. 2022-ci ildə Ekoloji Təbii Sərvətlər Nazirliyinə müraciət olunub, oradan da rəy də alınıbdır və ağacın kəsilməsi düzdür, qalıbdır. Orada tut ağacları qeyd olundu, ona görə yəqin ki, o qalıbdır. Amma indi biz sakinlərdən, biz burada işləyən işçilərdən də onlardan xahiş edib, təkrar bizə müraciət etsinlər. O müraciət əsində biz Ekoloji Təbii Sərvətlər Nazirliyinə müraciət eləyək, götürmə vərəqəsi verək və bu ağacların götürülməsi təhlükəlidir, götürsünlər. Qurumdan deyildi ki, vətəndaşların yenidən ərizə yazacağı təqdirdə problem qısa müddətdə həllini tapacaq. Lamiyə Xəqani qızı, Xəyam Kərimli, Südabə Sabir qızı, ARB Xəbər.